Bugün Prezident İlham Əliyev Ağcabədi rayonunda da bir sıra sosial təyinatlı obyektlərin, Olimpiya İdman kompleksinin və yeni çörə istehsalı müəssisəsinin açılışında iştirak edib, ən sayılı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Prezident İlham Əliyev daha sonra Ağcabədi Olimpiya İdman kompleksinin açılışında iştirak etdi. Gənclər və İdman Naziri Azad Rəhimov görülən işlərlə bağlı dövlətimizin başçısına ətraflı məlumat verdi. Üzgüçülük hovuzu, güləş və cüdo, boks, ağır atletika, universal idman zalları idmançıların ixtiyarına veriləcək. İdman kompleksində stolüstü tenis, bilyard, trenajor və fitness zalları, futbol meydançası, yay kafesi fəaliyyət göstərəcək. Yeni Olimpiya İdman kompleksi ilə tanışlıqdan sonra Prezident İlham Əliyev rayon ictimaiyyətinin nümayəndələri və idmançılarla görüşdü. İdmanın dövlət siyasətinin tərkib hissəsi olduğunu bildirən dövlət başçısı belə möhtəşəm idman komplekslərinin istifadəyə verilməsinin gənclərin idmana olan marağının artmasına və idmançılarımızın mötəbər yarışlarda bayrağımızı dalğalandırmalarına güclü stimul verdiyini dedi. Azərbaycanın indi ən nüfuzlu idman yarışlarına ləyaqətlə ev sahibliyi etdiyini deyən dövlət başçısı, 1-ci Avropa oyunlarının yüksək səviyyədə təşkilinin və keçirilməsinin bunun əyani sübutu olduğunu vurguladı. Prezident İlham Əliyev qeyd etdi ki, Ağcabədidə sosial-iqtisadi obyektlərin sayı getdikcə artır. Kənd yolları layihələrinin icrası və çoxmərtəbəli binaların təmiri növbəti illərdə davam etdiriləcək. Dövlət başçısı əsasən kənd təsərrüfatı sahəsində ixtisaslaşmış Ağcabədidə heyvandarlıq və bitkiçilik sahəsində çox böyük imkanların olduğunu, pambıqçılığın keçmiş şöhrətini qaytarmaq üçün geniş tədbirlər görüldüyünü söylədi. Prezident İlham Əliyev bütövlükdə 2017-ci ildə nəzərdə tutulmuş bütün məsələlərin həllini tapdığını, ilin ölkəmiz üçün uğurla yekunlaşdığını bildirdi. İdmanın karate Shotokan növü üzrə 2 qat dünya və 7 qat Avropa çempionu Əli Cəfərov ölkə idmanında qazanılmış bütün nailiyyətləri Prezident İlham Əliyevin idmana və idmançılara verdiyi dəstəklə əlaqələndirdi və bütün bunlara görə dövlət başçısı Milli Olimpiya Komitəsinin Prezidenti İlham Əliyevə minnətdarlıq etdi. Rayon ictimaiyyətinin nümayəndəsi Tofiq İsmayılov Ağcabədinin inkişafına göstərdiyi diqqət və qayğıya görə dövlət başçısına rayon sakinlərinin minnətdarlığını çatdırdı. Sonda xatirə şəkli çəkdirildi.